Amma qaldı arzusu ilə bağlı, biraz əvvəl də biz danışdıq, biz şiddəti qınayırıq. Bir qoşmağa cəhd edək. Lalə, bir onun qaynatası, əri keçmiş həyat yoldaşı deyib ki, eş araşdırma gedir. İndi mən bəzi sirləri açıqlayıram. Deməli, Aysu bu vəziyyətə salınanda, yəni atasının istəyi ilə geri qayıdır, Quranı kərim gətiriblər, and içiblər, hə, belə olub da söhbət. Bir daha bu məsələlər olmayacaq. Aysunu biraz ağır olacaq cümləm, amma deyirəm, atası, anası göz görə-görə o vəziyyətə düşməsi üçün göndərir ər evinə. Bir də göndərir, bəli. Və mikrofona. Bir də o dözülməz, o məşəqqətli günləri yaşamağa göndərir. Bəli, Aqil müəllim. Göndərir və bu hadisə baş verir. Dediyim kimi, Instagramda paylaşmışam. İstənilən sosial şəbəkədə Amin Xəlil yazın, görəcəksiniz. Nə üçün orada paylaşdım? Efirə verilməyən bəzi hissələri var. Paylaşdım ki, qoy tamaşaçılarımız baxsın, rəy də yazsın, oxuyacağım verilişin gedişatında. Haradan yazırsınız, onu da qeyd edin. Deməli, göndərirlər. Aysu, çörək pişirilən zaman, çörək çox qızarıb deyə iddiaları belədir. Qaynanası tərəfindən onun çörək qabları qollarına, sinəsinə üzr istəyirəm. Göstər izləri də hələ də qalıb. İstəyirsiniz, dostlar, bir mümkündür mü göstərməyimiz? Mən istəyirəm, orada göstərmişəm. Baxın, Məhəbbət xanım, buradan, bax. O göstərsinə bağışda da. Bax, burada, dodağında var, o kameraya düşməyəcək dodağı, bilirəm o cür. Bax, burada, bax, həmin izlər hələ də bir ay keçməyənə baxmayaraq qalıb. Nə baş verir? Diqqətlə baxın, Aqil müəllim. Və Aysu bu hala salınır, göndərilir ata evinə. Amma qarşı tərəf nə edir? Baxın siz, indi hamı biləcək nədən gedir söhbət. Qarşı tərəf dərhal 102-yə zəng edir. Bəs Aysu evdən qaçıb qızıllarımızı oğurlayıb. Qara məni basınca, qoy qaranın mən basın. Bəli, necə, Anar bəy? Gördünüz, hamımız onu düşündü. Hə, Məhəbbət xanım? Hamımız onu düşündü. Bu təbii ki, sübut olunmur. Mən hələ bir sübut görməmişəm. Bir sübut qoyulmalıdır. İndi mən İraq olsun, deyim ki, zəng edim 102-yə. Deyim, Aqil müəllim otağımızdan dəftər uğurladı. Və o dəftər bizə çox önəmlidir. Adama deyərlər, sübut qoy ortaya. Sübut elə, ya kamera görüntüsü, ya nə bilim, nəsə də, nəsə sübut qoy ortaya. Səs yazısı olsun ki, hə, mən götürmüşəm dəftəri. O da bir sübutdur. Amma bu olmayandan sonra, hə, 100 dəfə zəng elə 102-yə. Heç bir şey dəyişməyəcək. Ümumiyyətlə, bir dəfə də demişdim bu barədə ki, biz hər şeyə görə 102-ni yığırıq. Qazımız gəlmir, 102-ni yığırıq. İşıq yanmır, 102-ni yığırıq. Qardaş, su gəlmir, 102-ni yığırıq. Halbuki, baxın, 101, 102 polisdir, 103 təcili yardım, 104, bax, qazla bağlı 104, 185. 199 Azər işıqdır. 199 Azər işıqdır. Təəssüflər olsun ki, deyilə ki, 102-yə yığ. Mənə deyiblə şəhsən. MTK-nın əvvəkdaşı işıqımı söndürüb. 199-da zəyəmişəm, işıqım, borcum yoxdur, deyir, yox. Deyir, bə, MTK-nın əmrəkdaşı nəyə xitər o işıqımı söndürüb? Deyir ki, xaric elə 102-yə zəyə vurur, sizə qarşı zorakılıq eləyirlər. O, sizə lağa qoymaq üçün yox, vallaha, mənə deyiblər onu, sübutum var. O, o cür düşünüb ki, yəni, güya ki, kəşk yolunun səsini yazardınız, biz Azər işıqa müraciət eləyərdik, əl qərəz. 102-ni yığır ki, bu qız qızıllarımı uğurlayıb. Bu, o deməkdir ki, onlar, elə bəli, Ağır müəllimin milli atalar sözüdür o, qara məni basınca mən qaranı görüm. Bildim, normal sözdür. Və bunu edirlər, bunu edirlər. İstəyirəm ki, ilk açıqlamamı verim, bir saniyə bu mesajə baxaq. Aha. Layla xanım, çalışaq qoşaq xəttə. Dünən birinci açıqlama gəldi Masallı rayon polis idarəsindən. Səsləndirirəm, rəsmi açıqlamadır. Masallı rayon, deməli, Məhəmməd bəy var, bizim həm dostumuzdur, belə deyək, medianın dostudur, həm də Cənub regional qrupunun rəhbəridir. Masallı rayonu Həsənli kənd sakini Qafur Hüseynov
gəlininin yaşadıkları evden 12 bin manat pul ve kızı zinət eşyalarını aparması barədə polisə məlumat verib. Gəlini Aysun Səfarova isə qaynanasının onu döyməsi ilə bağlı polisə ərzə ilə müraciət edib. Hazırda həmin müraciətlə əlaqədar Masallı rayon polis şöbəsində araşdırma aparılır. Təyin olunmuş ekspertiza rəyindən və araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Bu birinci açıqlamadır həm də. Müraciətin araşdırılmaması ilə bağlı vətəndaşın iddiası həqiqəti əks etdirmir və şəxsi mülahizədir, yəni şəxsi məlumatdır. Bu birinci açıqlamadır Məhəmməd bəydən. Və Masallı ikinci açıqlama. Bu baxın. Bu ətraflı açıqlama. Yaxşı, gəlin bunların hamısını səsləndirim, siz də rahat olun. Masallı rayon Həsənli kənd sakini Qafur Hüseynov gəlininin yaşadıqları evdən pul və qızıl zinət əşyalarını aparması barədə polisə məlumat verib. Gəlini Aysu Səfərova isə 15 avqust tarixində ötən ay polisə müraciət edərək, bir həftə əvvəl, yəni 8 avqust tarixində qaynanası Nuridə Hüseynovanın, gözüm biraz zəif görür, bir daha deyirəm, əməliyyatdan çıxmışam, ola bilər hərfləri səhv oxuya bilərəm, üzrlü sayın, onu döydüyünü bildirər. Həmin müraciətlə əlaqədar Masallı rayon polis şöbəsində araşdırma aparılıb, təyin olunmuş ekspertiza və araşdırmanın nəticəsində Nuridə Hüseynovanın, kimdir bu Nuridə? Qaynana olar. Aha, diqqətlə, diqqət bizdə. Əməlində İnzibati Xətalar Məcəlləsinin 157-ci döymə maddəsinin tərkibi olduğundan barəsində həmin maddə ilə toplanmış materiallar baxılması üçün rayon məhkəməsinə göndəriləcək. Bir alqışlayaq, bu sübuta yetirildi. Sübuta yetirildi ki, gəlini tərəfindən döyülüb Aysu. İndi rahatlıqla deyirəm ki, Aysunu qaynanası döyüb. Əvvəl iddia deyirdim, indi Aysu döyüldüyünü deyirəm. Bir daha alqışlayıram. Həm özümüzü, komandamızı, araşdırmamızı, həm də Masallı rayon polis idarəsini. Gözünüz aydın olsun. Sağ olun. Əslində buna bu cür deyirik ki, siz bu nəticəni gözləyirdiniz. Və bu ekspertiza rəyidir. Tam ədalət. Tam ədalət. Materiallar artıq məhkəməyə göndərilir bugündən. Qafur Hüseynovun gəlini Aysu Səfərovaya qarşı pul və qızıl tələbi ilə bağlı, aralarında olan mülkü mübahisə ilə bağlı isə mülkü qaydada məhkəməyə müraciət edilməlidir. Artıq onu polis, yox, onlar etməlidir. Sübut eləməlidirlər məhkəmədən ki, deyə görüm, aparıb-aparmayıb. Gələcəkdə də tərəflər arasında baş verə biləcək hər hansısa qanuna zid hərəkətlərin qarşısının alınması məqsədi ilə həmin ailələr münaqişəli ailə kimi qeydiyyat alınır. Bu da bir alqışa layiqdir. Təşəkkür edirəm Masallı rayon polis idarəsinə. Artıq onlar sizə bir addım belə yaxınlaşa bilməyəcək. Bunun xəbəriniz olsun. Bu cümlə çox önəmlidir. Elə oxuya-oxuya, bax, and olsun yaradana oxumamışdım. Dediyim kimi, yükləməmişdim. Oxuya-oxuya dedim, bu ailəni bizim münaqişəli ailə kimi də gərək oradan qeydiyyatdan keçirədik. Gördüm, cümlənin sonunda var. Bu, Masallı rayonun polis idarəsinin açıqlamasıdır. Deməli, ekspertiza rəyində də üz və qol nahiyələrində dərəcəsi təyin olunmayan xəsarətlər aşkarlanıb. Çünki bir dərəkdə gec getmişsiniz, amma ona rəğmən aşkarlanıb ki, bu qıza qarşı bu şiddət olunub, yanıq xəsarətləri, başqa yanıq xəsarətləri və izləri aşkar olunub. Bu da uğurdur, bu da sizin üçün tam uğurlu xəbərdir. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Lənkəran Regional Qrupunun baş inspektoru Məhəmməd Rızayev. Bax, bir daha təqdim edək onu şəkilin və onu da bir daha alqışlayırıq ki, ədalətli, Masallı polis idarəsinin rəhbərliyini alqışlayıram ki, həqiqətən də ədalətli qərar verdilər. Məhəmməd bəy də bizim həmkarımız, təşəkkür edirəm. İstər Məhəmməd olsun, istər eşqin olsun, istər xəyal olsun. Hər biri, bax, adlarını çəkmədiyim dostlarımız, regional qrupunun mətbuat xidmətləri. Minnətdaram ki, hər zaman mənimlə maraqlanırlar, hər zaman ilkin addımlar atırlar. Buna görə təşəkkür edirəm. Amma birinin adını qoy, çəkmədim, qoy onu da bir sonra. Məhəmməd Mahir Məhsimov, təşəkkür edirəm. Hər birinə təşəkkür edirəm ki, bu cür aktivdirlər. Hələ bir açıqlamam da olacaq gedişatda.